Salam, hər vaxtınız xeyir. Bugün sizinlə çox ləzzətli hazırladığım ət yemək reseptini paylaşacağam. Bunun üçün mənə lazım olan 400 qram sümüksüz ət. İlk öncə mən əti qup-qup doğradım. Ardından üzərinə çıxana qədər su töküb 1 saat qaynatdım. İki ədəd qabığını soyub yuduğum soğanı xırda-xırda doğradım. Pişirəcəyimiz tavaya soğanları əlavə edib azı suyun çıxmağını gözləyirəm. Ardından qabığını soyub yuduğum kartofları qup-qup doğrayıram. Soğan azı suyu çəkildikdən sonra bir xörək qaşığı duz əlavə edib soğanı qarışdırıram. Ardından 100 qram kərə yağı əlavə etdikdən sonra soğanları yaxşıca qovururam. Bir xörək qaşığı tomat pastası əlavə edib qovurmağa davam edirəm. Zövqə görə üzərinə bir çay qaşığı istiot əlavə edirəm. Soğanlar yaxşıca qovrulduqdan sonra qaynadıb yuduğum əti üzərinə əlavə edirəm. Və üzərinə qup-qup doğradığım kartofları da əlavə etdikdən sonra yaxşıca qarışdırıram. Üzərinə çıxana qədər qaynar suyu əlavə edib yeməyə pişməyə buraxıram. Yeməyimiz hazırdır. Dadı ilə, görünüşü ilə, ətri ilə çox-çox ləzzətli olan bu yeməyi hazırlayan hər kəsə nuş olsun. Gələn videolarda görüşərik. Hələlik!